Bütün dünyada məşhur beynəlxalq kino festivalı ilə tanınan Cannes şəhəri Fransanın şərqində yerləşir. Ölkənin ən böyük kurort və mədəniyyət mərkəzlərindən olan Cannes-da hər il kino festivalla yanaşı Avropanın ən böyük sərgi və konfransları da təşkil olunur. Təkrar olunmaz mənzərəsi və kaloriti, o cümlədən şərq-qərb ənənələrini özündə birləşdirməsi bu şəhəri turistlər üçün ilin bütün fəsillərində maraqlı edir. Artıq Fransanın ictimai və mədəni idarələrində kifayət qədər nüfuz qazanan Azərbaycan mədəniyyətinin bu dəfə Cannes-da tanıdılması ilə bağlı işlər ilk növbədə şəhərin müxtəlif yerlərində ölkəmizin təbliğinə həsr olunan posterlərin və bannerlərin vurulması ilə başladı. Bununla da Cannes ictimaiyyətinin və turistlərin diqqəti şəhərdə onları gözləyən füsunkar mədəniyyət hadisəsinə yönəldi. İlk tədbir 4-cü Beynəlxalq Qız Qalası sərgisinin açılışı ilə Cannes-ın döyünən ürəyi, Lacivert sahilinin ən qaynar məkanı La Crozet-də baş tutdu. Azərbaycanın birinci xanımı Mehriban Əliyeva və Cannes şəhərinin meri Bernard Roşan, o cümlədən BMT baş katibinin müavini, UNITAD-ın rəhbəri Filip Duzblazi sərginin açılışında iştirak etdilər. Mərasimdə çıxış edən Cannes şəhərinin meri Bernard Roşan Azərbaycan mədəniyyətinin bu şəhərdə nümayiş etdirilməsindən məmnun olduğunu dedi və tədbirdə iştirak etmək üçün Cannes-a gələn Azərbaycanın birinci xanımı Mehriban Əliyevanı salamladı. O növbəti günlərdə də tədbirlərin uğurla keçəcəyinə əminliyini ifadə etdi. Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyeva qonaqları salamlayaraq, Cannes şəhərində başlayan Azərbaycan mədəniyyət günlərində ölkəmizin qədim tarixi, zəngin mədəniyyəti və adət-ənənələrimizin təqdim olunacağını bildirdi. Leyla Əliyeva mədəniyyət günlərinə Qız Qalası sərgisi ilə start verildiyini diqqətə çatdırdı. Bu, Bakıda içəri şəhərdə 5 il əvvəl başlamış Qız Qalası beynəlxalq sərgisidir. Şəhərimizin rəmzi olan Qız Qalası maketinin üzərində rəsmlərini çəkmək üçün dünyanın 50 ölkəsindən rəssamlar bu sərgidə iştirak etmişdilər. Bu, tarixi abidədir və eramızın 9-cu əsrinə təsadüf edir. Eyni zamanda siz burada Ceyran heykəlini görürsünüz. Bu, IDEA, Ətraf Mühitin Mühafizəsi üzrə Beynəlxalq Dialog Kampaniyasının fəaliyyət istiqamətlərindən biridir. Onun məqsədi Ceyran kimi nəsli kəsilmək təhlükəsində olan növlərə diqqət yönəltməkdir. Heydər Əliyev Fondunun ölkəmizin bəşəri dəyərə malik abidəsi və UNESCO-nun dünya mədəni irs siyahısına daxil etdiyi Qız Qalasının qlobal mediasda təbliğinə həsr edilən bu layihəsi ilk dəfə 2010-cu ildə Bakıda baş tutub və ardıcıl olaraq 3 il tamaşaçıların görüşünə gəlib. İlk dəfə Azərbaycandan kənarda keçirilən 4-cü beynəlxalq festivalda indiyə qədər dünyanın müxtəlif ölkələrindən 40-dan çox rəssam iştirak edib. Qız Qalası sərgi festivalının əsas meyarı tarixi abidənin maketi üzərində müxtəlif ideyaların canlandırılmasıdır. Yerli və xarici rəssamlar öz milli üslublarında qalanın maketini bəzəyərək fərqli mədəniyyət və adət-ənənələrin sintezini və qarşılıqlı mübadiləsini əks etdirirlər. Ona görə də sərginin konseptual xəyal sərhədləri olduqca geniş və əhatəlidir. Onu da qeyd edək ki, Heydər Əliyev Fondunun bu layihəsi beynəlxalq tarixi irsə və mədəniyyətlər arası dialoqun zənginləşdirilməsinə verilən töhfədir. Bu, həm də Qız Qalasının funksional təyinatını, onun unikal memarlıq görünüşünü bütün dünyada tanıtmağa yönələn mühüm addımdır. Sərginin diqqət çəkən məqamlarından biri də Qız Qalasının Cannes-dakı tanıdılmasına yeni tematik komponentin əlavə olunması idi. Ətraf mühitin qorunmasına xüsusi diqqət yetirən Heydər Əliyev Fondu, Qafqazda nəsli kəsilmək təhlükəsi ilə üzləşən ceyranların maketlərinin bəzədilməsi ilə bağlı həyata keçirdiyi layihəni Cannes-da da nümayiş etdirdi. Ümumilikdə isə sərgidə 26 rəssamın Qız Qalası, 17 rəssamın isə ceyran kompozisiyaları tamaşaçılara təqdim olundu. Günün ikinci yarısında Cannes-da hər il beynəlxalq kino festivalının keçirildiyi festivallar sarayında Qafqazın mirvarisi Azərbaycanın mədəni dəyərləri sərgisinin açılışı oldu. Azərbaycanın birinci xanımı Mehriban Əliyevanın və Cannes şəhərinin meri Bernard Roşanın iştirak etdiyi sərgidə ölkəmizin qədim və zəngin tarixinə, mədəniyyətinə dair eksponatlar nümayiş etdirildi. Festivallar sarayının nəhəng sərgi salonunda təşkil edilən ekspozisiyada Azərbaycan xalçaçılıq məktəbinin bütün istiqamətləri, yaşı yüzillərlə ölçülən xalça və xalça məmulatlarının geniş çeşidi təqdim olundu. Məhz bu amil, qədim və orta əsr mənbələrinin Azərbaycan xalçaları haqqında verdiyi məlumatların bugün də dünya mədəni irsi üçün son dərəcə dəyərli və özünə məxsus olduğunu təsdiqlədi. Milli geyimlərimiz də məişətin zənginliyi barədə dolğun fikir yarada bildi. Qədim misgərlik nümunələrimiz Azərbaycan insanının yaşam tərzi, adət-ənənələri barədə qonaqlarda müfəssəl təəssürat formalaşdırdı. Sərginin qiymətli eksponatlarının olan milli musiqi alətlərimiz də auditoriya tərəfindən son dərəcə maraqla qarşılandı. Bundan əlavə, sərginin hisslər adlanan bölməsində tanımış fırça ustalarımız müasir Azərbaycan incəsənətinin nümunələrini təqdim etdilər.
bədii üslubu fərqli, həm də avantqard ideyaların hakim kəsildiyi bu sənət əsərləri müasir Azərbaycan incəsənətinin özəlliyindən xəbər verdi. Orijinal zövqün maraqlı ideyaların incə ruhun vəhdət təşkil etdiyi əsərlər qeyri-ənnəvi ifadə texnologiyaları ilə tamaşaçılarda böyük maraq doğurdu. Sərgidə Heydər Əliyev Fondunun ölkəmizin və onun mədəniyyətinin təbliğinə xidmət edən kitab, buklet və digər müxtəlif nəşrlərdə təqdim olundu. Mehriban Əliyeva sərginin açılış mərasimində çıxış etdi. Hörmətli cənab mer, hörmətli qonaqlar, əziz dostlar, bu axşam sizləri Azərbaycan Mədəniyyət Günlərinin açılışında ürəkdən salamlayıram. 4 gün ərzində Fransanın ən gözəl şəhərlərindən biri olan Kanda Azərbaycanın Mədəniyyət Günləri keçiriləcək və həm şəhərin sakinləri, həm yüzlərlə turistlər ölkəmizin mədəniyyəti, incəsənəti, musiqisi, qədim sənəti, Azərbaycanın keçmişi və bugünü ilə tanış olacaq. Mən bu fürsətə görə ilk növbədə cənab Mərkan şəhərin meri cənab Broşanda öz dərin minnətdarlığımı çatdırıram. Hazırlıq mərhələsinin ilk anlarından cənab mer, biz sizin diqqət və dəstəyinizi hiss edirdik və ümidvaram ki, bugün təməli qoyulan əməkdaşlıq gələcəkdə də davam edəcək. Hörmətli qonaqlar, ölkələrimiz arası əlaqələr bugün bir çox sahələri əhatə edir, amma mən bugün daha çox humanitar sahələrdən danışmaq istəyərdim. Fransanın universitetlərində Azərbaycan dili, ədəbiyyəti və tarixi tədris olunur. Yüzlərlə Azərbaycan tələbəsi Fransanın ali məktəblərində təhsil alır. Azərbaycanda paytaxtımızda ilk fransız liseyi inşa olunur. Ötən ildən Parisdə Azərbaycan Mədəniyyət Mərkəzi fəaliyyətə başlayıb və bu mərkəzdə ölkəmizi tanıdan müxtəlif tədbirlər, konsertlər, sərgilər keçirilir. Heydər Əliyev Fondunun dəstəyi ilə Fransanın müxtəlif regionlarında və şəhərlərində Azərbaycan Mədəniyyət Günləri keçirilir və artıq 16 şəhərdə belə günlər keçirilir. Biz həmçinin Strasburg Kafedral Kilsəsinin, Versal Sarayının, Fransanın müxtəlif regionlarında tarixi abidələrin bərpəsində də iştirak edirik. Əziz dostlar, bu siyahını davam etmək mümkündür. Mən sadəcə onu demək istəyirəm ki, mədəniyyət heç bir sərhədlər tanımır. Mədəniyyət insanları və xalqların bir-birini daha dərindən tanıması üçün, daha doğru anlaması üçün universal və əvəzsiz bir vasitədir. Hər bir xalqın ən böyük varlığı onun mədəni irsi, onun keçmişi, onun kökləri və ənənələridir. Biz azərbaycanlılar öz qədim və zəngin tarix və mədəniyyətimizlə fəxr edirik və dünyada Azərbaycanı əsrlər boyu mədəniyyətlər və sivilizasiyalar qovşağı olan sülhsevər, qədim və bərəkətli bir torpaq kimi tanıtmaq istəyirik. Hörmətli dostlar, burada biz çalışıb yaratdığımız Azərbaycan mühiti, Azərbaycan atmosferi ümidvaram ki, sizin qəlbinizə toxunacaq və ölkəmizi daha yaxından tanımaq üçün Azərbaycana gələcəksiniz. Bir daha bu axşam bizimlə olduğunuza görə sizə öz dərin minnətdarlığımı bildirirəm, sizə xoş axşam arzulayıram. Kan şəhərinin meri Bernard Broşan bu sərginin Azərbaycanın dünyavi dövlət və zəngin mədəniyyətə malik olduğunu bir daha təsdiqlədiyini bildirdi. Qeyd etdi ki, sərginin Kan şəhərində açılması Qafqazın mirvarisi olan Azərbaycana böyük maraq yaratdı və Fransanın mədəni dairələrində yaxşı tanınan ölkəmizin zəngin mədəniyyətinin olduğunu bir daha nümayiş etdirdi. Bu sərgi bir daha təsdiqlədi ki, bütün bunlar da mahiyyətində xeyirxahlıq və humanizm olan mədəniyyətimizin özəlliyindən qaynaqlanır. Bir yalıqda aydın oldu ki, ölkəmizin beynəlxalq imicinin formalaşdırılması istiqamətində son illərdə həyata keçirilən fəaliyyət proqramı artıq öz uğurlarını qazanıb və bu sərgi də daxil olmaqla bunu təsdiqləyən mühüm amillər kifayət qədər çoxdur. Axşam Kanda Azərbaycan Mədəniyyət Günlərinin rəsmi açılışı münasibəti ilə ziyafət verildi. Daha sonra hər il Kan şəhərində keçirilən beynəlxalq pirotexnika festivalının rəsmi açılışı oldu. Mühüm məqam ondan ibarətdir ki, bu dəfəki festivalın rəsmi açılışını Azərbaycan etdi. Bu münasibətlə təşkil olunmuş möhtəşəm atəşfəşanlıq Azərbaycan Respublikasının dövlət himninin səslənməsi ilə başladı. Azərbaycan bəstəkarlarının əsərlərinin səslənməsi Kan səmasını bəzəyən əsrarəngiz şovya xüsusi xoşlar qatdı.
şəhərinə dünyanın müxtəlif ölkələrindən turistlər gəlir. Bu ildə istisna deyil. Tədbirin əsas özəlliyi ondan ibarətdir ki, hamı Azərbaycan haqqında eşitdi və möhtəşəm musiqimizi dinlədi. Ateş və Şanlı, Dahi Müslüm Maqamayevin Azərbaycan mahnısı ilə başa çatdı. Fransanın Kan şəhərində keçirilən Azərbaycan Mədəniyyət Günləri çərçivəsində iyulun 5-də Azərbaycanın birinci xanımı Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyeva Kan şəhərinin meri Bernar Broşanla görüşdü. Görüşdə bir daha Kanda keçirilən Azərbaycan Mədəniyyət Günlərinin əhəmiyyəti vurğulandı və şəhər ictimaiyyəti. Bura gələn turistlər arasında bu mədəniyyət tədbirlərinin doğurduğu əks-sədadan məmnunluq ifadə olundu. Bernar Broşan iyulun 4-də Kanda açılışını Azərbaycanın etdiyi Pirotexnika Festivalının minlərlə insan tərəfindən izlənildiyini bildirdi. Görüşdə Azərbaycanla Kan arasında mədəniyyət sahəsində əlaqələrin gələcəkdə də davam etdirilməsinin vacibliyi qeyd olundu. Bununla bağlı artıq bəzi layihələrin nəzərdən keçirildiyi bildirildi. Bernar Broşan Azərbaycanın birinci xanımı Mehriban Əliyevaya Kan şəhərinin fəxri sakini diplomunu təqdim etdi. Daha sonra bu şəhərdə keçirilən Böyük Səkkizliyin samiti zamanı iştirakçı ölkələrin şərəfinə hazırlanan heykəlciyin Azərbaycan bayrağı ilə bəzədilmiş nüsxəsi Mehriban Əliyevaya təqdim olundu. İyulun 5-də axşam Kanda Azərbaycanın tərənnümünə həsr olunmuş foto sərginin açılışı oldu. Bu sərgi ilk növbədə xalqımızın qədim adət-ənənələrini, onun dünəni və bugününü təqdim edir. Təbii ki, əsas məqsəd Azərbaycanın malik olduğu mədəni dəyərləri və bundan irəli gələn zənginliyi olduğu kimi Avropa tamaşaçılarına çatdırmaqdır. Əslində, burada nümayiş olunan hər bir foto özlüyündə bir sənət əsəri olmaqla Azərbaycanda inkişaf proseslərini dolğun şəkildə canlandırır. Şərqlə qərbin qovuşmasında yerləşən ölkəmizdə əsrlərin dili ilə danışan abidələrimiz, Bakının simvoluna çevrilən Qız Qalası, Şirvanşahlar Sarayı, İçəri Şəhər Tarixi Memarlıq Qoruğu bugün ölkəmizin tarixini, onun mədəniyyətini yetərincə əks etdirir. İndi Bakı həm də müasirliyi ilə öyünür. Bugün Azərbaycan paytaxtını yeni memarlıq elementləri bəzəyir. Heydər Əliyev mərkəzi, Alov güllələri indi dünyanın ən gözəl şəhərlərindən birinə çevrilən Bakının yeni simvollarıdır. Bütün bunlar təsdiqləyir ki, indi Azərbaycanın yeni siması formalaşır. Güclü, inkişaf edən və gələcəyə böyük ümidlərlə baxan Azərbaycan. Və Bakı Azərbaycanın inkişaf tempini dünyaya aydın nəzərlərlə sərgiləyir. Bu fotosərginin daha bir özəlliyi Azərbaycan adət-ənənəsini, məişətini, yaşam tərzini yetərincə əks etdirməsidir. Bir sözlə, hər bir foto Azərbaycandan danışır. Hər bir fotoda soydaşlarımızın iç dünyası, tarix boyu yaratdığı və bugünə qədər qoruyub saxladığı maraqlı və bənzərsiz bir dünya var. Mədəniyyət günləri çərçivəsində Azərbaycan incəsənət ustalarının iştirakı ilə caz konserti də keçirildi. Əvvəlcə Azərbaycanın Fransadakı səfiri Elçin Əmirbəyev tamaşaçılara zəngin Azərbaycan mədəniyyəti barədə məlumat verdi. Bildirdi ki, tarixən Azərbaycan mədəniyyət müxtəlifliyinin hökm sürdüyü məkan kimi tanınıb və ənənə bu gün də davam edir. Elçin Əmirbəyev Azərbaycan musiqisinin bütün dünyada məşhur olduğunu, muğam sənətinin dünyada tanınılması istiqamətində bir çox işlərin görüldüyünü, ölkəmizdə caz musiqisinin də böyük ənənələrinin olduğunu dedi. O, bugünkü konsertdə Azərbaycanın gənc cazmenləri olan Şahin Növrəslinin, İsvar Sarapskinin və istedadlı müğənni Səbinə Babayevanın çıxışlarının tamaşaçılarda böyük maraq yaradacağına əmin olduğunu bildirdi. Sonra konsert başladı. Bu axşam Kanda Azərbaycanın incəsənət xadimlərinin ifasında sərbəstliyi ilə seçilən caz sədaları səsləndi. Müstəqil, yüngül, eyni zamanda dərin və mənalı musiqi. Bütün bunları caza aid etmək olar. Bu axşam Azərbaycan məhz bu musiqinin təqdimatı ilə Kanın qəhrəmanı oldu. Ölkəmizdə çox dərin caz ənənələri var. Səbəblərdən biri isə odur ki, Azərbaycanın musiqi mədəniyyətinin əsasında bütövlükdə improvizasiya durur. Bu, bizi caza daha da yaxınlaşdırır. Azərbaycan, Vaqif Mustafazadə, Rafiq Babayev kimi caz ifaçıları ilə fəxr edə bilər.
Azərbaycan cazının əsasında milyonlarla Azərbaycanlının içindən gələn müstəqillik və eyni zamanda milli ab-havanın birləşməsi ilə yaradılan fərqli və orijinal bir caz dayanır. Bu, Azərbaycan cazının əfsanəsi adlandırılan Vagif Mustafazadənin muğamdakı improvizasiyalara caz elementlərinin qarışığı ilə təqdim etdiyi yeni mükəmməl tandem, caz muğam üslubudur. Remember the day you hold me and how you walked away. Beləliklə, Azərbaycan kan tamaşaçılarının qarşısına fərqli ovqat bəxş edən çılğın caz kompozisiyaları ilə çıxdı. Bugün kan şəhərinin ruhunda heç bir qaydalara tabi olmayan, öz qanunu ilə yaşayan, bəzən ışıltaqlığı ilə fərqlənən və yalnız improvizasiyanı hər şeydən üstün tutan caz ritmləri hökm sürdü. Fransanın Kan şəhərində Azərbaycan mədəniyyət günləri davam edir. İyulun 6-sında bu mədəniyyət günləri ilə bağlı növbəti mərasim Kanda hər il beynəlxalq kino festivalının keçirildiyi festivallar sarayında baş tutdu. Azərbaycanın birinci xanımı Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyeva və Kan şəhərinin meri Bernard Broşan mərasimdə iştirak etdilər. Konsertə gələn qonaqlar əvvəlcə Azərbaycanın tərənnümünə həsr olunan foto sərgi ilə tanış oldular. Sərgi xalqımızın qədim adət-ənənələrini, onun dünəni və bugününü təqdim edir. Əsas məqsəd isə Azərbaycanın malik olduğu mədəni dəyərləri və bundan irəli gələn zənginliyi olduğu kimi Avropa tamaşaçısına çatdırmaqdır. Burada nümayiş olunan hər bir foto özlüyündə bir sənət əsəri olmaqla Azərbaycanda inkişaf proseslərini dolğun şəkildə canlandırır. Azərbaycan Mədəniyyət Günləri ilə bağlı iyulun 6-sında təşkil olunan mərasimdə çıxış edən Kan şəhərinin meri Bernard Broşan bir neçə gündür ki, Kanda keçirilən Azərbaycan Mədəniyyət Günlərinin əhəmiyyətinə toxundu və Heydər Əliyev Fondunun bu layihəsinin Fransa ilə Azərbaycan arasında əlaqələrin inkişafına xidmət etdiyini bildirdi. Azərbaycan demokratik dünyavi dövlətdir, deyən Bernard Broşan ölkəmizin özünə məxsus mədəniyyətinin olduğunu və bugünkü tədbirin də bunu bir daha təsdiqlədiyini diqqətə çatdırdı. O, Azərbaycanın birinci xanımı Mehriban Əliyevaya bu tədbirin təşkilinə verdiyi dəstəyə görə minnətdarlıq etdi. Mehriban Əliyeva mərasimdə çıxış etdi. Hörmətli cənab mer, hörmətli xanımlar və cənablar, əziz dostlar, dünyanın ən gözəl şəhərlərindən biri olan Kan şəhərində ölkəmi, Azərbaycanı təqdim etmək mənim üçün çox xoşdur və şərəflidir. Biz Azərbaycan Mədəniyyət Günlərini Fransanın bir çox regionlarında və şəhərlərində keçirdirik. Lakin bu sırada Kan şəhəri xüsusi yer tutur. Kan şəhəri dünyanın ən nüfuslu mədəniyyət mərkəzlərindən biridir və il boyu burada beynəlxalq festivallar, sərgilər, görüşlər, konsertlər keçirilir. Şəhər özü həm təbiəti ilə, həm tarixi və memarlığı ilə unikal bir mədəni abidədir. Buna görə mən çox şadam ki, belə bir şəhərdə Azərbaycan mədəniyyəti günləri keçirilir və bu tədbirin hazırlığında olan hər bir şəxsiyyətə Kan şəhərinin meri Cənab Broşarda və Heydər Əliyev Fondunun əməkdaşlarına öz dərin minnətdarlığımı bildirirəm. Əziz dostlar, Fransa ilə Azərbaycan arasında əlaqələr müxtəlif sahələri əhatə edir. Paris və Bakı siyasi, iqtisadi, elmi, mədəni sahələrdə möhkəm əməkdaşlıq yaradıb. Ölkələrimiz həm iki tərəfli, həm Avropa Şurası, ATƏD, BMT kimi beynəlxalq təşkilatlar çərçivəsində əməkdaşlıq edir. Fransa bugün Azərbaycanın ən iri ticarət tərəfdaşlarından biridir və ölkəmizdə 30-dan çox fransız şirkətli fəaliyyət göstərir. İqtisadi əməkdaşlığımız enerji sektoru, telekommunikasiya, nəqliyyat, şəhər qurma, yüngül sənaye, şərabçılıq kimi sahələri əhatə edir. Bu ilin fevral ayında Azərbaycanın ilk peyki Azerspace 1 kosmosa məhz fransız şirkəti olan Ariane şirkətinin vasitəsilə buraxılıb və bu sahədə əməkdaşlıq gələcəkdə də davam edəcək. Humanitar sahədə olan inkişaf məni çox şad edir, çünki məhz humanitar ideyalar, məhz mədəniyyət
insanları və xalqları bir-birinə daha yaxın edən ən güclü və ən yaxşı vasitədir. Yüzlərlə Azərbaycan tələbəsi Fransanın aparıcı ali məktəblərində təhsil alır. Fransanın universitetlərində Azərbaycan dili və tarixi tədris olunur. Bakıda ilk fransız liseyi inşa olunur. Parisdə və Bakıda ölkələrimizi tanıdan müxtəlif sərgilər, konsertlər, tədbirlər keçirilir və təsadüfi deyil ki, Fransanın ən məşhur muzeyləri olan Louvre, Orsay, Pompidou mərkəzi, Versal sarayından ekspozisiyalarından ibarət olan Fransa inciləri sərgisi öz dünya turnesini məhz Bakıdan başlamışdı. Azərbaycan dövləti Louvre muzeyinin İslam Mədəniyyəti Departamentinin yaradılmasında iştirak etmişdir. Həmçinin Versal Sarayının, Strasburg Kafedral Kilsəsinin, Fransanın müxtəlif regionlarında, xüsusilə də Normandiyada olan tarixi abidələrin bərpasında iştirak edir. Mən əminəm ki, bütün bu mədəni layihələr bizim insanları, bizim ölkələri, bizim xalqları daha yaxın, daha dost edir. Biz müstəqil ölkə kimi çox gəncəyik. Cəmi 22 il bundan öncə Azərbaycan öz müstəqilliyini bərpa edib. Lakin Azərbaycanın qədim tarixi var. Əsrlər boyu Azərbaycan şərq və qərb müxtəlif mədəniyyətlər və sivilizasiyalar arasında körpü rolu oynayıb və bu tarixi proseslar ölkəmizin mədəni irsində və xalqımızın formalaşmasında öz silinməz izlərini qoyub. Bugün də müasir Azərbaycan özündə qərb və şərq dəyərlərini cəmləşdirir. Azərbaycan xalqı dözümlülük, tolerantlıq, sülhsevərlik, qonaqpərvərlik ənənələrinə sadiqdir. Müstəqil Azərbaycan bugün müasir, sürətlə inkişaf edən, azad və dünyaya açıq bir dövlətdir. Ümidvaram ki, bu müddət ərzində ölkəmizlə, ölkəmizin tarixi, mədəniyyəti ilə tanış olmuşsunuz, olacaqsınız və ölkəmizə maraq artacaq və mən fürsətdən istifadə edərək sizin hamınızı Azərbaycana dəvət edirəm. Sonda, əziz dostlar, mən bir şey qeyd etmək istəyərdim. Kan şəhərinin meri Cənab Roşandın qərarı ilə mən Kan şəhərinin fəxri vətəndaşı adına layiq olmuşam. Və bu yüksək kürsüdən istifadə edərək sizin şəhərinizin, gözəl, təkrar olmaz şəhərinizin yeni bir vətəndaşı kimi mən sizlərə öz dərin hörmət və məhəbbətimi çatdırıram. Bir daha bizim ölkəmizə göstərdiyiniz maraq və diqqətə görə sizə öz dərin minnətdarlığımı bildirirəm. Sizə xoş axşam arzulayıram. Əməkdar artist Fəxrəddin Kərimovun dirijorluğu ilə Üzeyir Hacıbəyli adına Azərbaycan Dövlət Simfonik Orkestrinin konserti oldu. Bugün Fransanın gündəmində yenə də Azərbaycan vardı. Azərbaycan mədəniyyətinin Kan şəhərində Fransa ictimaiyyətinə və bu şəhərə gələn çoxsaylı qonaqlara yüksək səviyyədə təqdim olunması ilk növbədə ölkəmizin malik olduğu mədəni zənginliyi göstərdi. Bu konsert bir daha diqqəti nadir inciləri ilə fəxr edən Azərbaycana yönəltdi. Mədəniyyətimizin təntənəsinə, ölkəmizin tanınılmasına və əlbəttə ki, xalqımızın yaratdığı sənət nümunələrinin təbliğinə çevrildi. Azərbaycan mədəniyyəti artıq Fransanın Kan şəhərini fəth edirdi və bu son dərəcə maraqlı konsert proqramı özlüyündə təsdiq etdi ki, bugün Azərbaycan mədəniyyətinin nadir incilərinin sorağı möhtəbər mərasimlərdən gəlir. Bu da ilk növbədə Azərbaycan dövlətinin mədəni irsimizə olan münasibətinin nəticəsidir. Heydər Əliyev Fondunun Azərbaycan mədəniyyətinin təbliğində oynadığı rol da əvəz olunmazdır. Caz konsertindən sonra Kanda təqdim olunan klassik musiqimiz Azərbaycanın zəngin musiqi xəzinəsinə malik olduğunu bir daha nümayiş etdirdi. Azərbaycan mədəniyyət günlərinin Fransanın Kan kimi şəhərində keçilməsi bu ölkənin ictimai dairələrində Azərbaycan haqqında informasiya bolluğu yaratmaq baxımından da misilsiz rol oynadı. Bu missiyanı isə öz uğurlu layihələri ilə Azərbaycanın ictimai mədəni həyatında mühüm rol oynayan Heydər Əliyev Fondu uğurlu həyata keçirir. Konsertdən təəssüratlar kifayət qədər zəngin oldu və Kan tamaşaçısında heç vaxt unudulmayacaq əbədi xatirəyə çevrildi. Bu xatirənin təməlində isə Azərbaycan və onun zəngin mədəniyyəti dayandı.
Konsertdən sonra qonaqlara zəngin Azərbaycan mətbəxinin nümunələri təqdim oldu. Xatırladaq ki, Heydər Əliyev Fondunun təşkilatçılığı ilə Kanda Azərbaycan Mədəniyyət Günlərinə iyulun 4-də start verilib. Artıq 3 gündür ki, uğurla davam edən Mədəniyyət Günləri Kan ictimaiyyəti və şəhərə gələn çoxsaylı turistlər arasında böyük əks-səda doğurub. Azərbaycan Kanda Mədəniyyət Günləri çərçivəsində nümayiş olunan film Aşım Alalanın 1945-ci ildə çəkilmiş versiyasıdır. Dahi bəstəkar Üzeyir Hacıbəylinin eyni adlı operettası əsasında ekranlaşdırılan və Azərbaycan kino tarixinin qızıl fondunu təşkil edən bu film ilk növbədə 20-ci əsrin əvvəlindəki Bakının kaloritini tamaşaçıya dolğun şəkildə çatdırmaq baxımından nadir sənət nümunəsi hesab olunur. Digər tərəfdən, ölkəmizdə kino sənayesinin tərəqqisinə mühüm töhfə verən bu filmin şöhrəti hələ də yaşayır. Xalqımız hər nümayişində Aşım Alalanı sevə-sevə izləyir. Artıq 70 ilə yaxındır ki, ekranlardan düşməyən Aşım Alalan çəkildiyi vaxtdan nəinki Azərbaycan, həm də Sovet kinosuna dünya şöhrəti gətirib. Rusiya kinosuna 100 illiyi münasibəti ilə aparılan sosioloji sorğular nəticəsində Sovet kinosunun inkişafına əhəmiyyətli təsir göstərmiş və uzun illər ekranda nümayiş olunan xarici ölkə filmlərinin arasından 100 sevimli film seçilib. Bu sorğuda Aşım Alalan kinokomediyası məşhur kino mütəxəssislərinin yekdil rəyi ilə qızıl siyahıya daxil edilib. Bunu şərtləndirən amillər də mühüm tərəfləri ilə diqqət çəkir, çünki təkcə 1945-ci ildə bu filmə 16 milyondan çox insan tamaşa edib. Film indiyə qədər 136 ölkədə nümayiş etdirilib və 86 dilə tərcümə olunub. Bu dəfəki nümayişin ən böyük özəlliyi də Kan tamaşaçısının filmə fransız dilində alt yazısı ilə baxmasında idi. Onu da qeyd edək ki, filmi maraqlı edən amillər arasında aktyor truppasının oyunudur. Məsələn, Aşım Alalan xalq artistləri Rəşid Beyputovun və Lütfəli Abdullayevin kinoda ilk işləridir. Bununla yanaşı çəkiliş vaxtı istifadə olunan zinət əşyalarından tutmuş ev əşyalarına qədər hər şeyin təbii olması, butafordan istifadə edilməməsi Aşım Alalanın özəlliyini daha da artırır. Aşım Alalana şöhrət gətirən ən böyük amillərdən biri də əlbəttə ki, Üzeyir bəyin ölməz musiqisidir. Sonra Kanın məşhur La Croisette bulvarında Nazik Ritm Qrupunun və Dövlət Rəqs Ansamblının konserti oldu. Konsertdə Azərbaycanın birinci xanımı, Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyeva və ailə üzvləri də izlədilər. Konsert burada toplaşan tamaşaçılarda tamamilə fərqli təəssüratlar yaratdı. Burada Azərbaycanın milli musiqi aləti, xalqımızın adət və ənənələrinin, toy bayram şənliklərinin aparıcı çalğı alətlərinin sayılan nağaranın səsini Kan şəhərinə çatdıran Natik Ritm qrupu sözün əsr mənasında dinləyiciləri valeh etdi. Qrup üzvləri bu axşam ən məşhur kompozisiyalarını səsləndirdilər. Qrupun çıxışı ifaçıların misilsiz enerjisi, dəqiqliyi və peşəkarlığı ilə yadda qaldı və tükənməz alqışlarla müşahidə olundu. Bu alqışlar Azərbaycan mədəniyyətinə verilən ən yüksək dəyər oldu. Dövlət rəqs ansamblı da bu axşama xüsusi ovqat qatdı. Ümumiyyətlə, Azərbaycan rəqsləri özündə qədim və zəngin tarixi daşıyır. Azərbaycan xalq rəqsləri tariximizlə ayrılmaz sürətlə bağlı olub. Onun milli xüsusiyyətini həm də həyat və məişətini özündə əks etdirir. Bu da ölkənin tarixində, mədəniyyətində rəqs sənətinin nə dərəcədə böyük əhəmiyyətə malik olduğunu göstərir. Beləliklə, Azərbaycan Mədəniyyət Günləri çərçivəsində keçirilən bu konsertdə dinləyicilərə heyran edici sənət nümunələri təqdim oldu. Mədəniyyət Günləri bir daha nümayiş etdirdi ki, Azərbaycan qədim tarixə, rəngarəng mədəniyyətə malik olan zəngin bir diyardır. Azərbaycan dövləti hər zaman mədəniyyətimizi dünyada təbliğ etmək üçün tədbirlər görür. Bu təqdimatlarda dövlətin apardığı siyasətə daimi dəstək olan Heydər Əliyev Fondunun xüsusi rolu var. Bununla da bu istiqamətdə atılan addımlar daha effektiv aparılaraq səmərəli nəticələrini verir. Bugün Azərbaycan nüfuzlu dünya ölkələri arasında öz layiqli yerini tutmaqla yanaşı, dünyada zəngin, təkrar olunmaz mədəniyyətə malik olan bir ölkə kimi tanınır. Kanda keçirilən Azərbaycan Mədəniyyət Günləri bir məqamı da sübut etdi ki, dünyanın istənilən yerindən olan insanlarla ən yaxşı ünsiyyət vasitəsi mədəniyyətdir.